Bəzən maşın idarə edəndə qarşına gələn maşından güclü bir işıqlar, ksenon və yaxud da led işıqlarının gözümüzə ani düşdüyünü görürük və bu zaman görmə itkisi baş verir. Bu əslində normal haldır. Çünki gözümüzün həm işığa, həm qaranlığa adaptasiya dövrü var. Həmin adaptasiya dövrü isə işığa adaptasiya ən azından 5 dəqiqə ərzində baş verdiyi üçün güclü işıq görmənizi pisləşdirə bilər. Əslində bu bir fizioloji haldır. Bunun müalicəyə ehtiyacı yoxdur. Sadəcə olaraq əgər bu hallarla çox tez-tez rast gəlir sizə və yaxud da axşam vaxtı çox avtomobil idarə edirsinizsə, xüsusi sarı şüşəli eynəklər var. Bunlar həmin işıqların müəyyən hissəsini qaytarır. Bundan başqa anti-blink, blue block şüşələr var ki, bunlar da şüanın müəyyən hissəsini qaytardığı üçün yolda sizə faydalı ola bilər.